Ben Afgan milletini tanımıram ki, ben özümle danışıram. Afgan milletini ben tanımıram. Faktı mənim 50'li pensiyemi kesimleri kalmışam at. 92'li yıldan üzübəri, mənim stajımı götürseydiler, nasıl bir pensiya çıxardım mən. Qarabağa qazı havayı verirlər, mənə vermirlər. Bu qəfbən sənimin neyinlə? Mənim lazım görürsün. Faktı mənim lazımlı olur, yemək lazım. Milletimizin içerisinde bil ki, hisslere bölüblər. Kime olar, kim olmaz. Afgan miqrantlarının ölkəmizə gəlməsini istərdiniz? Müslümandır da, elbette ki Müslüman ölkəsidir, gələ bilərlər. O haqda bir problemimiz yoxdur. İstərsəmiz Müslüman ölkəsidir, onlar Müslümandır. Kapıda necə təsir göstərəcəyini, gələndən sonra bilməcəyini, yani necə eləyəcəyini. İndi açqınlarımız yerinə qaydandan sonra yarın şey olan, üstün ki olan da yerin bunlar dolduradır. Vallahi o vəziyyətlə nə qədər yeter deyirlər, o eğer bir insanın kömək lazımsa, insan dərisindən, yani onlar kömək. Onların gəlişi ölkəmizə necə təsir göstərər? Bizdən yaxşı idarə etsələr, biz təsir göstərmək. Başka ne diyebilirim? Müslüman doğu gəlsin. Onların gəlişi ölkəyə necə təsir göstərər? O deyəm necə? Xeyri varsa, məsəlçin olsun. Migrantlar yok. İstemezdim. Önümüzün ülkemizin adamları büyük şehir ülkemizi gelsinler. Büyük şehir. Yani isteyelim gelsinler. Elbette gelsinler. Gelsinler. Onların gelişi ülkeye nice təsir gösterer? Çok yakışı. Birincisi Müslümandılar. Gelsinler bizim dilimizi, hasiyetimizi, hareketlerimizi amcın. Örgensinler. Biz de onlardan örgensinler. Burada hiç bir şey yok. Biz de gelirdi başka ülkelere geldi bekliyordu. Bizim bize karşılıyordu. Biz samimi karşılıyor. O görsün her şeyi. Kalilant devlet yok. Bizim emigrantı hürmetimiz var. Kanunlarımıza riayet edesinler. Bir şey etmez. Ne sorun. Her halde kaçkın kimi gelmelerini yok. Çünkü o da Müslüman kardeşlerimiz değil. Öz vatanlarında rahat kalıp yaşayardılar da. Niye incitsinler onları? Onların gelişi ölkəyə necə təsir göstərə bilər? Biz qaçqınlarımız özümüzün 1 milyona yaxın qaçqınımız var özümüzün. Əlbəttə problemlerimiz çoxdur. Ancaq gəlirlərsə məcburiyyət qəbul edir. Heç nə deyə bilmərəm mən ona. Ona görə ki bizdə hələ bu qaçqınlar öz yerinə qayıtmayıb. 1 milyona yaxın bizdə qaçqınımız var. Qarabağdan gələn qaçqınlarımız. O barədə dövlət deyə bilər. Mən heç nə deyə bilmərəm. Eğer lazım olarsa, eğer devletimiz məsləhət bilərsə, herhalde yaxşı olar. Yox, eğer bizim özümüzün de qaçqınımız var. Yine deyirəm, 1 milyon yaxın qaçqınımız var. 30 liran artı, 30'a yaxındır. Hela onlar öz müdürlerine qayıtmayırlar. Ona göre herhalde bizde problemdir qaçqın məsələsi. Her şey de yox. Niye? Onsuz özümüz. Açığım deyim ki, çok da yaxşı vəziyyətdir deyil. Onların da gəlişi çok güman ki, bu vəziyyəti bir balada da sıxlaşdırır. Vəziyyəti çətinləşdirir. Bəli, istərdim. Çünki onlar da şeydir, yani burada yaşamağa gəlirlər. Çünki ona göre istəyərdim ki, yani, Müslüman dövlətidir, yani, istəyərdim ki, gəlsinlər yaşamağa. Gəlmək istəyərdim, onlar nə niyyətlə gəlirlər, niyə gəlir onlar? Devletler arasında olan uşağı gelemeyeceğim var, birbirlerinin mehribanı var. Taza olan ne niyetle gelmeyen bir işin kalsın. Bundan uşağa gelmeyi, ben öyle bilmem pis tersi gösterdim. Bu valide bizim sizlerimiz, bizim en yetkili karar yaptı, karar verir.